Lirik rayonunun Cəngəmiran kəndində şəhidlik zirvəsinə ucalan qəhrəmanlarımızın xatirəsinə bədəlləşdirmək məqsədilə yaradılan şəhidlər kompleksi yenidən qurulub. Təmir bərpa işlərindən sonra kompleksin açılışı oldu. Pandemiya qaydalarına riayət olunmaqla keçrilən açılış mərasimində Ləriş rayon icra hakimətinin rəsmiləri, yolqum vacib orqanlarının rəhbərləri, şəhidlərin doğumaları və ictimaiyyət nümayəndələri iştirak edirdilər. Əvvəlcə Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan vətən oğullarının əziz xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Mərasimdə Ləriş rayon Heydər Əliyev mərkəzinin direktoru Rəşadəddin Abbasov çıxış edərək bildirdi ki, respublikanın hər yerində olduğu kimi, Lərişdə də Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olanların xatirəsi daim əziz tutulur. 1-ci Qarabağ müharibəsində Ləriş rayonunun 100 40-dan çox şəhid verib. Onların beşi şücaətlərinə görə milli qəhrəman adına layiq görülüb. Hazırda yenidən qurulan Cəngəmüran Şəhidlər kompleksində 10 şəhidin xatirəsi əbədiləşdirilib. Burada uyuyan deməli şəhid qardaşlarımız 94, 93 və 92-ci illərin şəhidləridir. Şəhidlərimizin, qardaşlarımızın qanı yerdə qalmadı. 2020-ci ildə İkinci Qarabağ döyüşündə şahid qardaşlarımızın qan qisasını aldılar. Allah bütün şəhidlərimizi 90-cı illərin şəhidlərini, 20-ci ilin şəhidlərini, yəni yəni rəhmət eləsin. Onların yerləri, məkanları cənnət olsun. Ruhları qoy şad olsun. Bu gün kəndimizdə Qarabağ şəhidlərindən xiyabanı əsaslı təmirdən sonra açılışım keçiririk. Xilaskar bir ordu deyəndə bizi bu vəziyyətə gətirən bizim şəhidlərimizdir. İlkin öncə məqəd elədim. Ona görə istənilən bir əməlimizdə, istənilən bir işimizdə əbədi olaraq əbədiyyətə qovşan bu şəhidlərimizə biz borcluyuq. Bunun üçün biz yenə bizim başqa ali başqamadımız, ilam halə zanablarına dərin minnətdarlığımızı bildiririk. Bu şərait bizim üçün yaradıldı. Qazilərə, şəhidlərə mütəmadi olaraq dövlət qayğısı olunur. Daha sonra çıxış edənlər bildirdilər ki, ötən ilin sonlarında başlayan ikinci Qarabağ müharibəsi Azərbaycanın ərazi bütövlüyünün bərpaçılığı ilə başa çatdı. Bu müharibədə Rəşadətli Azərbaycan ordusu İlham Əliyevin müzdəffər ali başkomandanlığı ilə işğalçı Ermənistanı döyüş meydanında darmadağın etdi. Vətən torpaqlarımızın azadlığı uğrunda 44 gün davam edən bu savaş milli həmrəyliyimizin rəmzinə çevrildi. Tariximizə qürur mənbəyimiz kimi həkk olundu. Bu qələbə dövlətimizin qüdrətini bütün dünyaya nümayiş etdirdi. 1-ci Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan oğullarımızın qanı yerdə qalmadı. Hər nin qısası döyüş meydanlarında artıqlaması ilə alındı. İsmail Cəfərlilə Elviz Nəşirli lirik